Salam əziz həmvətənlərim. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Bəli, bugünkü mövzumuz bayrağımızdır. Şairin də dediyi kimi mənliyimiz, kimliyimiz və qürur mənbəyimiz olan bayrağımız. Noyabrın 9-u Azərbaycan Dövlət Bayrağı günü keçirildi. Keçirildimi? Sıradan bir gün kimi xatırlayıram mən bu günü. Yalnız sosial şəbəkələrdə az sayda insanın profilində və ictimai nəqliyyatda avtobusların, metro vaqonlarının üzərində dalğalandı bayrağımız həmin gün. Yəni bildiyiniz Avroviziya və Formula 1 yarışları qədər olmadı bayrağımız. Dəyərlərimizə, bayramlarımıza, dövlət atributlarımıza saygı hissini öldürməyə çalışan damarında erməni qanı axanlar buna nail olmaq üçün əllərindən gələni edirlər. Gəlin birlikdə bayrağımızın tarixinə azacıq da olsa boylanaq. Yox, demirəm ki, bayrağımız haqqında heç nə bilmirsiniz. Amma təkrar biliyin anasıdır və həm də bu vəsilə ilə bilməyənlərin də bilməsinə qatqımız olsun. Azərbaycanın 3 rəngli bayrağı ilk dəfə 9 noyabr 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurası tərəfindən təsdiq edilmişdi. 1918-ci il may 28-də Azərbaycan Xalq Cümhuriyyəti qurulan zaman onun əsas rəmzi olan bayraq haqqında həmin ilin iyun ayının 21-də hökumətin qərarı verildi. Həmin qərarda yazılıb, üstündə qırmızı fonda ağ 8 guşəli ulduz və aypara təsviri olan qumaş Azərbaycanın bayrağı kimi təsdiq edilsin. Bu bayraq Osmanlı İmperatorluğunun 18-ci əsrin sonundan 19-cu əsrin 50-ci illərinə dək mövcud olmuş üzərində ağ rəngli aypara və 8 guşəli ulduz təsviri olan qırmızı rəngli dövlət bayrağı idi. Daha sonra Azərbaycan bayrağının dəyişdirilməsi sualı qaldırıldı. Yeni layihə 3 ideyanı əks etdirməli idi: türkçülük, islamçılıq və müasirlik. 1918-ci ilin noyabrın 9-unda Fətəli xan Xoyskinin hesabatı əsasında Azərbaycan Xalq Cümhuriyyətinin bayrağı haqqında qərar qəbul edildi. Milli bayraq haqqında Azərbaycan hökuməti qərarları dəftərindən 9 noyabr 1918-ci il tarixli çıxarış. Nazirlər Şurası sədrinin milli bayraq haqqında məruzəsi dinlənildi və qərarı alındı: yaşıl, qırmızı və mavi rənglərdən ağ aypara və 8 bucaqlı ulduzdan ibarət olan bayraq milli bayraq hesab edilsin. Bayrağın ideya müəllifi kimi Əli bəy Hüseynzadənin adı səsləndirilir. 1907-ci ildə iyul ayının 10-unda Bakıda Hüseynzadənin nəşr etdiyi Füzat jurnalındakı bir məqaləsində Türk hissiyatlı, İslam etiqadlı, Firəng qafalı kimi ilk dəfə təqdim etdiyi bu fikri sonradan mütəfəkkir Ziya Göyal belə ifadə etmişdi: Türk qanlı, İslam imanlı, Avropa mədəniyyətli. Üç rəngli bayrağımız ilk dəfə 17 noyabr 1918-ci ildə Dəniz Vağzalında İngilis general Thomsonun qarşılanması zamanı qaldırılıb. Şərqdə və Türk İslam dünyasında ilk demokratik dünyavi dövlət olan Azərbaycan Xalq Cümhuriyyəti parlamentinin açılışı zamanı Azərbaycan bayrağı parlament binası üzərində qaldırılmışdı. Azərbaycan Xalq Cümhuriyyətinin ilk parlamentini açan Məhəmməd Əmin Rəsulzadə üç rəngli bayrağa xitabən deyib: bir kərə yüksələn bayraq bir daha enməz. Məhəmməd Əmin Rəsulzadə müstəqil Azərbaycanı təmsil edən milli bayrağımızdakı üç rəngi Türk hürriyyəti, İslam mədəniyyəti və müasir Avropa iqtidarı əhraranəsini ifadə etdiyini xüsusi olaraq qeyd edirdi. O, başqa bir çıxışında isə deyirdi ki, Azərbaycanın dövlət bayrağındakı bu üç rəng Türk milli mədəniyyətinin, müasir Avropa demokratiyasının və İslam sivilizasiyasının simvolidir. 1920-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin süqutundan sonra Azərbaycan Xalq Cümhuriyyətinin bayrağı xaricdə Türkiyə və Avropa mühacirət mətbuatı və mühacir təşkilatları tərəfindən istifadə olunurdu. Böyük Vətən müharibəsi zamanı Azərbaycan Xalq Cümhuriyyətinin bayrağı 3-cü Reyx tərəfdə döyüşən Azərbaycan Legionu tərəfindən istifadə olunurdu. Azərbaycan Legionunun işarəsi olaraq bayraq döyüşçülərin qol embleminin üzərində əks olunmuşdu. 6 noyabr 1943-cü ildə Berlində Milli Azərbaycan Qurultayına Əbdürrəhman bəy Düdənginski başçılıq edirdi. Qurultayda Azərbaycanın bayrağı qaldırılmış və alınan qərarlardan biri Azərbaycanın müstəqilliyinin bərpa edilməsi idi. Hələ 1922-ci ildə Məhəmməd Əmin Rəsulzadə Müsavat Partiyasının tapşırığı ilə Leninqrada gedərək oradan Finlandiya, daha sonra Türkiyə ərazisinə keçmişdi. O, orada Gülməmməd Bağırovla Azərbaycan Xalq Cümhuriyyətinin bayrağını hazırlamışdı. Ağ rəngli aypara və 8 guşəli ulduz Münhendə Əbdürrəhman bəy Düdənginskinin və Parisdə Topçu Başovların ailə məzarının üstündə yerləşir. SSRİ dövründə Sovet rejimi üç rəngli bayrağımızın asılmasını, hətta təsvir edilməsini belə qadağan etmişdi. Hətta Əhməd Cavad bayrağımızın həsrəti ilə bu sözləri yazmışdı: çoxdandır ayrı düşdüm üç boyalı bayraqdan, a dostlar, mən yoruldum bu gizli ağlamaqdan.
1957-ci ilin mayın 28-də Azərbaycan Xalq Cümhuriyyətinin yaranışını məxsusi qeyd edən Cahid Hilaloğlu və Çingiz Abdullayev Bakıda Qız Qalasının başına Cümhuriyyət bayrağını sancmışdılar. Bir neçə aydan sonra Cahid Hilaloğlunu həbs etdilər. Onu antisovet təbliğatı və təşviqatında suçlayaraq 10 il azadlıqdan, 3 il siyasi fəaliyyətdən və vətəndaşlıqdan məhrum etdilər. Çingiz Abdullayev isə ruhi əsəb dispanserinə saldılar. O, orada düz 20 il yatdı. 1980-ci illərin sonlarında üç rəngli bayrağımız Milli Hərəkatın kütləvi tədbirlərində istifadə olunurdu. 20 yanvar hadisələri zamanı Azadlıq meydanında üç rəngli Azərbaycan bayraqları dalğalanırdı və bu müstəqilliyə can atan Sovet əsarətindən qurtularaq Azərbaycan Xalq Cümhuriyyəti ənənələrini bərpa etmək istəyən bir xalqın bayrağı idi, qələbənin bayrağı idi. Azərbaycan Xalq Cümhuriyyətinin bayrağı 1990-cı il noyabrın 17-sində Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Heydər Əliyevin təşəbbüsü və rəhbərliyi ilə keçirilən sessiyada Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı olaraq təsdiq edilmişdi. 1991-ci il fevralın 5-də Azərbaycan Respublikasının Ali Soveti Azərbaycan Respublikasının dövlət bayrağı haqqında qanunu qəbul edərək onu dövlət bayrağı elan etmişdi. 1991-ci il oktyabrın 18-də Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında Konstitusiya aktı ilə Azərbaycan Respublikası Azərbaycan Xalq Cümhuriyyətinin varisi kimi onun dövlət rəmzlərini, o cümlədən dövlət bayrağını bərpa etmişdi. Azərbaycan bayrağına hörmətsizlik cinayət sayılır. Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 324-cü maddəsində dövlət bayrağı və dövlət gerbinin təhqir edilməsi yol verilməz hesab olunur. Azərbaycan Respublikasının dövlət bayrağı və ya Azərbaycan Respublikasının dövlət gerbi barədə təhqir edici hərəkətlər 2 ilədək müddətə azadlığın məhdudlaşdırılması və ya 1 ilədək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Cəzalandırılmaqdan söz düşmüşkən, bir müddət öncə bayrağımız əks olunmuş lövhə Binəqədi rayonu 5-ci polis bölməsinin həyətində ayaq altına atılmışdı. Kadrları o günlərdə etiraz aksiyalarını işıqlandırdığına görə bölməyə çağırılan kanalımızın əməkdaşlarından biri çəkmişdi. Maraqlıdır ki, qanunun bu müddəası elə qanun keşikçilərinə də şamil olunurmu? Olunursa, nəyə görə bununla bağlı bir açıqlama verilmədi və heç kim məsuliyyətə cəlb olunmadı? Bayrağımızı təhqir edənləri cəzalandıran təkcə hakimlər deyil, vətənini, xalqını və bayrağını sevən vətəndaşlar da var ki, bunu edənlərin cəzasını layiqincə verir. Onlardan biri də Ramil Səfərovdur. 2004-cü ilin yanvar ayında Müdafiə Nazirliyinin sərəncamı ilə NATO proqramı çərçivəsində Macaristanın Budapeşt şəhərində keçirilən 3 aylıq kurslarda iştirak edən Ramil Səfərov geri dönməyinə 20 gün qalmış kurslarda iştirak edən Qurgen Markaryan adlı erməni zabitini Azərbaycan bayrağını təhqir etdiyinə görə qətlə yetirmişdi. Macaristanın hüquq-mühafizə orqanları tərəfindən həbs olunan Ramili Budapeşt Şəhər Məhkəməsi 13 aprel 2006-cı il tarixdə hökmü ilə ömürlük azadlıqdan məhrum etmişdi. 31 avqust 2012-ci ildə Ramil Səfərov Azərbaycana ekstradisiya edilmiş və elə təyyarədəcə Azərbaycan Respublikası Prezidentinin 31 avqust 2012-ci il tarixdə sərəncamı ilə cəza çəkməkdən azad edilərək əfv edilmişdi. Dövlət Sərhəd Xidməti 2018-ci ildə 2 kilometr, 2019-cu ildə isə 5 kilometr uzunluğu olan Azərbaycan bayrağı ilə yürüş keçirdi. Möhtəşəm idi, qürur verici idi, amma ortada bir sual var. Qarabağ və Qarabağda sancılan bayraq məsələsi. Qarabağda sancılan bayraq separatçı qondarma Dağlıq Qarabağın və Ermənistanın bayrağıdır. Bu şov kimə lazımdır? Bizə lazım deyil. Bizə lazım olan o bayrağın Qarabağda sancılmasıdır. Bu şovlarla millətin başını qatmayın. Çox da ki, millət şovya, çal-çağıra, əyləncəyə meyillidir. Təzadlı bir məqam var. Kilometrlərlə bayraq yürüşü edib, bayrağımıza məhəbbət nümayiş etdirən hökumət nədənsə bayraq meydanında bu canfəşanlığı göstərmir. Niyə? Yoxsa bayraq meydanı üçün ayrılan pullardan geriyə heç nə qalmayıb? Bayraq meydanının başına yarı erməni əsili Rəşad Məmmədov gətirilmişdi. Daha dəqiq desək, Rəşad Martirosov. İndi anlamaq olur ki, bir zamanlar hətta Guinness-in rekordlar kitabına düşmüş bayraq meydanımız nəyə görə bayraqsız qalıb? Ən maraqlısı isə odur ki, dələduzluq və dövlətə 254 min manat ziyan vurmaqda ittiham olunan Rəşad Məmmədov Martirosov elə məhkəmə zalından azadlığa buraxılmışdı. Bu bir daha göstərir ki, Azərbaycanda qanunlar yalnız kasıblar üçün mövcuddur. Məsələnin digər məqamı isə ondan ibarətdir ki, Rəşad Məmmədovun yerinə gətirilən İlqar Mustafayev də sələfinin yolunu davam etdirdi və tikintisinə 10 milyonlarla manat dövlət vəsaiti xərclənən bayraq meydanı yenə bayraqsız qaldı.
2017-ci ildə bayrağı çıxarılmış meydanın 2018-ci ildən ümumiyyətlə sökülməsi prosesinə başlanıb. Amma heç o sökülməni də tamamlaya bilmirlər. Nə zaman meydanın yanından keçsən, ağır texnikaların sanki insanların başını aldatmaq üçün o tərəf bu tərəfə getdiyini şahidə olursan. Utanmaz-utanmaz qarşısına hələ bir mühafizə postu da qoyublar. Nəyi qoruyursunuz? Bayraqsız qalan bayraq meydanını, yoxsa orada olan restoranlara gələn varlı vəzifəli qonaqlarınızı? Çox ilkləri imza atmışıq və çox təəssüflə demək istəyirəm ki, Azərbaycan yeganə ölkədir ki, bayraq meydanı var, amma orada bayrağı yoxdur. Bayrağımıza qarşı son illər ən çox hörmətsizlik edənlərdən biri də sabiq baş nazirimiz Fransuski Novruz Məmmədov oldu. Kələm və giləmeyvə haqqında qərarlar verən və sonradan prezident tərəfindən ləğv olunan bu qərarların müəllifi Novruz Məmmədov. Belə ki, Novruz Məmmədovun başçılıq etdiyi Nazirlər Kabinetinin 21 iyun 2018-ci il tarix qərarına əsasən Azərbaycan Respublikasının dövlət bayrağı binanın divarına dirəksiz şaquli çəkildikdə və ya şaquli vəziyyətdə xüsusi tutacaqlarla bərkidildikdə dövlət bayrağının mavi deyil, yaşıl zolağı qarşıdan baxılarkən sol tərəfdə yerləşməlidir. Dünya praktikasında belə bir qayda var. Bayraq prinsipləri üfüqü asıldıqda ardıcıl olaraq yuxarıdan aşağı sadalanır. Yəni, ölkənin əlifbasına uyğun olaraq gözlənilən bayrağın üfüqü asılması qaydaları bayraq şaquli asılarkən də gözlənilir. Yəni, üfüqü asılarkən ən yuxarıda olan prinsip şaquli vəziyyətdə solda olur. Çünki sadalanma soldan sağa oxunur. Yəni, sətirləri soldan sağa oxuduğumuz üçün ilk rəng solda mavi rəng olmalıdır. Latın qrafikasından istifadə edən bütün dövlətlərdə bu prinsip qorunur. Bu, 3 və daha artıq rəngli və hətta 2 rəngli bayraqlarda belə tətbiq edilən praktikadır. İran İslam Respublikasının bayrağı fars dilli əlifbasının sağdan sola oxunduğu üçün avtomatik olaraq bayrağın asılma prinsipi dəyişir və ilk rəngi sağdan birinci olur. Vaxtikən Azərbaycan Milli İstiqlal Partiyasının sıralarında olan və mərhum Əbülfəz Elçibəyə özünü oxşatmaq üçün saqqal saxlayan Novruz Məmmədov sanki baş nazir postuna bayrağa qarşı hörmətsizlik eləmək üçün gəlmişdi. Gəldi, missiyasını yerinə yetirdi və getdi. Görək, yeni gələn baş nazir Əli Əsədov nə edəcək və edəcəkmi? Çox da inamım yoxdur, çünki vaxtikən həmin başı bəlalı bayraq meydanının sıfırdan tikilib ərzəyə gəlməsi prosesini birbaşa Əli Əsədov idarə edib və Rəşad Martirosovun ora rəhbər gəlməsində də yeni baş nazirin xüsusi xidmətləri olub. Odur ki, ondan da nəsə gözləməyək demək istərdim, amma gözləyək görək yeni baş nazirimizin 100 günü tamam olsun ki, danışmağa sözümüz olsun. Ümid edirəm ki, Əli Əsədov buna bir əncam çəkərək o postda özünü təsdiq edər. Elə bayraq meydanından danışmışkən çox uzağa getməyək, gedək elə yaxınlıqda daha dəqiqdirsək, 20-ci sahə ərazisində yerləşən əvvəlki adı Neftçəlləri olan, indi isə Fəhli Əlləri adlanan parka, uzun illərdir baxımsız vəziyyətdə olan parkı Günəşli Neft Yatağında baş vermiş faciədən sonra həlak olmuş neftçilərimizin xatirəsini əbədiləşdirmək üçün təmir edib bir ziyarətgaha çevirmək təklifini şəxsən mən irəli sürdüm. Amma buna nə insanlardan, nə də vəzifəli şəxslərdən hay verən olmadı. Çox sevindirici haldır ki, bərbad vəziyyətdə olan 20-ci sahə ərazisini abadlaşdırmaq yeni icra başçısı Vüqar Zeynalovun diqqətindən yayınmayıb. Parkın ikinci dəfə həyata qayıdacağına bütün sakinlər sevindi, amma deyir mərdimazarı axtarmaqla deyil, o özü səni gəlib tapacaq. Hardansa qanında erməni şərəfsizin qanı axan biri bərpa olunmuş abidənin üzərinə erməni bayrağının rənglərini çəkmişdi. Görüntülər media sızır və dəfələrlə verilişlərimizdə buna toxunuruq və çox keçməmiş medianın təzyiqi nəticəsində bayrağı tez rəngləyib edirlər Azərbaycan bayrağı. Əziz həmvətənlərim, biraz diqqətli olun. Davud demiş, Vinimatin olun ki, bu addımı atan şərəfsizlər sizin qəzəbinizdən qorxsun və belə addımlar atmasınlar. 2017-ci ildə mediada belə bir xəbər yayıldı ki, Zərdab rayon icra başçısı Lütfəli Babayev və Zərdab rayon polis idarəsinin rəisi ordumuzun şəhid olmuş əskəri Nurlan Abdullazadənin məzarı üzərində Azərbaycan bayrağının dalğalanmasına icazə verməyiblər. Bu, bugünlərdə ölkə başçısının sərəncamı ilə vəzifədən uzaqlaşdırılan və bir zamanlar ağzına gələni danışan Lütfəli Babayevdir. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin diqqət və qayğısı ilə 20% torpaqlarımız işğal altındadır. Bu insandan şəhidə hörmət gözləmək olarmı? Məncə yox. Azərbaycan uğrunda, Azərbaycan bayrağı uğrunda vuruşaraq, qəhrəmancasına şəhid olan və uğrunda vuruşduğu bayrağa sarılaraq, torpağa tapşırılan şəhidə qarşı bu hörmətsizliyi edənin vicdanı haqqında çoxlu şübhələr yaranır.
bu qadağanı qoyanlara şəhidlik zirvəsi arzulamaq istərdim. Amma bu onlar üçün çox olar. Çünki belə insanlar üçün vətən cibləri, bayraq isə ciblərindəki rüşvət pullarıdır. Bayraqdan danışasan və güneyli qardaşlarımızın vətən bayraq sevgisindən danışmayasan, qurur yerimiz olan İran rejiminin qadağalarına sinə gələrək qalibiyyət qazanan Traktor Azərbaycanın adını çəkməyəsən, günah olar, valla. Hər oyununa Azərbaycanın üç rəngli bayrağı ilə çıxan Sən yaşa Azərbaycan, eybi yoxdur, ölərəm mən deyən, damarında əsil Azərbaycanlı qanı axan bu aslanlara baxıb yalnız qurur duymaq olar. Tanrı sizi qorusun, Tanrı Türkü qorusun. Yaşa Azərbaycan! Deyirəm, taleyin acı oyununa baxın. Azərbaycanın ilk baş naziri Fətəli Xan Xoyski Azərbaycanın üç rəngli dövlət bayrağını qaldırdı. Sabiq baş nazir Novruz Məmmədov baş ayaq çevirdi. Gələcək baş nazir Əli Əsədov bayraq meydanından indirdi. Sabiq baş nazir Fransız Novruz Məmmədovun səhvini düzəltmək xələfi Əli Əsədovun üzərinə düşür. Ən azından ona görə ki, bayraq meydanında bayrağın dalğalanmamasının məsuliyyəti birbaşa onun üzərindədir. Ümid yeni gələn baş nazirimizədir, deyərdim. Amma məncə xalq olaraq da bayraq məsələsində laqeydik. Necə ki, himnlə bağlı Tahir Kərimli və Araz Əlizadə sərsən fikirlər səsləndirəndə, necə ki, Fransız Novruz Məmmədov bayrağımızı başayaq tutanda və sonra bu bayrağın elə başayaq da asılmasına qərar verəndə, elə təzə başnazirimiz Əli Əsədovun inşasına nəzarət etdiyi bayraq meydanında bayrağımız vaxtı ikən hissələrə parçalanan bütöv Azərbaycanımız kimi parçalananda, daha sonra bayraq orada ümumiyyətlə yığışdırılanda, elə həmin Əli Əsədova müavin təyin olunmuş Şahin Mustafayevin iqtisadiyyat naziri olarkən qarşısında başayaq çevrilmiş Azərbaycan bayrağı önündə oturmasını görəndə xalq olaraq nə etdik? Ayağa qalxıb bayrağımıza birlikdə sahib çıxa bildikmi? Bilmədik. Fərdlərlə birlik olmaz. Elə məsələlər var ki, burada hamı birlik nümayiş etdirməlidir. Bütün Azərbaycanlılar, altını çizərək deyirəm, bütün Azərbaycanlılar. Çünki Azərbaycan bayrağına sahib çıxmaq üçün damarında xalis Azərbaycanlı qanı olmalıdır. Erməni yox, genində erməni mikrobu olmamalıdır. Türkçülüyə qarşı düşmənçiliyin bu səviyyədə, yəni hakimiyyət səviyyəsində olması heç də yaxşı şeylər vəd etmir dövlətimizə. Yox, əgər məqsədiniz Məhəmməd Əmin Rəsulzadəyə, onun adı ilə bağlı olan Azərbaycan Xalq Cümhuriyyətinə, o cümlədən onun qurucularına və onun bizə əmanəti olan bayrağa qarşı qisasçılıq etməkdirsə, özünüzü yormayın. Məhəmməd Əmin Rəsulzadə qəlblərdə silinməz bir yerə həkk olunub ki, onu heç kim oradan silə bilməz. Məhəmməd Əmin Rəsulzadəyə abidə ucaltmaq üçün pul tapmırsınızsa, heç olmasa əmanəti olan bayrağına əl uzatmayın. Hərbi nizamnamiyə uyğun olaraq döyüş zamanı hərbi hissənin bayrağı əlindən alınırsa və ya itirilirsə, həmin hissə dərhal ləğv olunur. Düşünün, əzizlərim, bayrağımıza sahib çıxaq. Bayraq günümüzə sahib çıxaq və bu minvalla vətənimizə, tariximizə, kimliyimizə və özümüzə sahib çıxaq. Əks halda bayrağımızı itirəcək və bir hərbi hissə kimi ləğv olunaraq tarixin kitab səhifələrinə düşəcəyik. Ölkə başçılarının qarşısında diş çöküb öpdüyü bayrağımıza, millətimizə, cümlə Azərbaycanımıza sayğılarla, gec də olsa bayraq bayramınız mübarək. Şübhəsizdir ki, bir gün həqiqət parıldayacaq. Azadlıq əsasını, Birləşmiş Millətlər prinsipini və insan haqlarını tutan tərəf qalib gələcəkdir. Bu qalibiyyət günəşi, qızıl istiqlal zülmü altında inləyən əziz vətənimizdə 1918-28 Mayıs kimi yenidən doğacaqdır. Buna dəfiyyən şübhə etməyiniz vətəndaşlar. Üç rəngli istiqlal bayrağını göşlərində gezdirən buradakı vətən ailəsi bizlərdən, orada hər cürə qorxu və təzyiq altında dərdləri istiqlal eşqi ilə çırpınan azadlıq ayrısı sizlərə candan selamlar göndərir. 28 Mayıs istiqlal qurbanlarının əziz ruhları hüzurunda hürmətlə əgilir və hər iki tərəfi birləşdirən milli böyük həsrəti şairin deyti ilə dilə getirirəm. Sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan!